məmləkətə neylədirsə, məmurlara müftə gələn pul elədi. Dolanışın üzü döndü, bu milləti qul elədi çörək pulu. Eldən gələn, çöldən gələn bəla olsa, dözmək olar. Var dövləti qamarlanmış bir millətin dərd yoludur çörək pulu. Həyatın çox sərt yoludur. Arvad uşaq qabağında ataların xəcil yolu, pərt yoludur çörək pulu. İnsanlığı üzdən salıb, şeir nədir, sənət nədir, məsləyi də, qeyrəti də gözdən salıb çörək pulu. Çinar boylu cavana bax, belə ilib, dilə ilib, dərdi səri çörək pulu. İçimizdən yedi bizi diri-diri çörək pulu. Harın məmur, qarın məmur, hünərin var, bekar əlin verişini. Məmləkətdə namərd edib çox kişini çörək pulu. Dözümlü el, döz bu dərdin əzabına, dolan görüm. Qaxınca bax, qazanca bax, borcdan çıxan çörək pulu hesabına. Dolan görüm.